Türkiyədə baş verən güclü zəlzələdən zərər çəkənlərə yardım toplanmaq üçün Bakıda daha bir neçə ünvan ayrılıb. Bu barədə Asan Xidmət məlumat yayib. Yardımlar Paytaxtın Ziya Bineyadov prospekti, Xarici Dairəvi küçəsi 208 məhəllədə 73 saylı tam orta məktəbin yanında yerləşən Azersun Holdingin satın almalar mərkəzi Səməd Vurğun küçəsində Göy məscidinin yaxınlığında Salyan şosəsi 22 binə bazarının 14-cü sırayla üzbəüz yerləşən Aqro terminalında və Ağ Şəhər Yaşıl Ada nömrə 2 ünvanlarında toplanılır. Vətəndaşlar yardımlara çatdırmaq üçün müvafiq olaraq aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərlər. Görkəm Yelgin 050 285 01 01. Məhəmməd Əmin Kalan 050 736 71 00. Fərhad Çəril 055 604 36 96. Ramil Hümbətov 050 567 75 77. Qeyd edək, 2 fevralın 6-sında Türkiyədə 7.7 maqnit tutdalı zəlzələ olub. Dağdıcı zəlzələ Türkiyənin 10 vilayətində 13.5 milyon insana təsir göstərib. Türkiyə prezidenti Recep Tayyip Erdoğan ölənlərin xatirəsini anmaq üçün ölkədə 7 günlük matəm elan edib. Bundan başqa ölkənin zəlzələ baş verən 10 əyalətində 3 aylıq fövqəladə vəziyyət elanı olub. Faciə nəticəsində 7000-dən artıq insan həyatını itirib.